Sinan, mazinin birinci hissesinde etraflı danışmıştır. Filer nömi buluş planından sonra serilik çağının karakter hüsetlerinden elaks nazik varsakta etraflı bağıtta size məlumat vermiştir. Bugün indi mən çalışacağım ki, bu serilik çağa aid olan kuruluşu bir qədər genişlendirir. Çünkü burada gedən prosesleri tam aydın təsəvvür eləmək üçün çox mühəmmət kəsb edən sirilik çağda olan strukturların qarşılayarak saatinde ultrastruktur bir de moleküler məlumatların elde olunmasıdır. Görürsünüz, bu nazik bağırsağın sirilik çağısını təxminən 5000 dəfə böyüdüsü elektron mikroskopunda şəkildir. Burada təhqiqatlı silindirə bənzər etdildi. Yəni, bir ölçüsü obrisindən hamısından hündürlüyü hamısından böyüdür, növələri hamısı eyni səviyyədə yerləşir. Ətrafda olan birləşdirici top millimetrlərlə bazal səhifə ilə ayrılır. Hansı ki, bu ətrafda da bunun üstü səhifəsi orada qan damarları, limfositlər, birləşdirici top millimetrləri, köşə birləşdirici top millimetrləri yerləşir. Deməli, nazik bağırsaq epitelinin mühüm xarakter xüsusiyyətlərindən biri onun mikroforların GKK risk elementlerine birleşmesini hepsinde formalaştırdığı aşiyeli kənarda hansı ki bunu yaxşı rəhləmiş deməli, işıq mikroskopunda da görmək mümkün olur. Bu hücrelerin, yəni epitel hücrelerin, enterositlerin arasında qədəyə bənzər hücreler, hansı ki funksional cəhətçi bu tək hücreli vəzi olub, bu hafta da yine size etrafda məlumat verilib. Ancak bu hüceyrələr tamamıyla demeli öz bazal səhifələrinə bazal səhifəyə çatır. Apikal səhifəsindəki apikal səhifəyə qədər gəlir. Özde bu qədəyə bənzər hüceyrələrlə epitel hüceyrələrin arasında olan əlaqələr elə iki epitel hüceyrəsində olan əlaqələrlə tamamıyla eynidir. Yəni immun plastım səhifənin əmələ gəlməsində İştirak edilen ikinci bir element söhbəti yoxdur ki, qədər bənzər hüceyrələrdir. Deməli, serilik şahının tərkibində özü tək burada yox, harici aləmlə ilavəsində əlaqəsi olan serilik şahların təm əksəriyyətini istəyir, silik cinsiyyət sistemində istəyir və həzm kanalında, tənəffüs sistemində serilik şahının epitel örtüyü içərisində xüsusi tip limfositlər yerləşirlər. Bu limfositlər, deməli, T-limfositləri de ancaq adi T-limfositlərdən fərqli olaraq bunların reseptorunun alfa, beta subfayətləri sahiblərdən yox, gamma, delta subfayətlərdən təşkil olunur. Özə bu epitel hüceyrələr qırmızı sümüyliyindən ilavəsdə yetkin şəkildə qan dövranına daxil olur. Daxil olduqdan sonra isə özünə məxsus olan üzvün divarına deməli, epitelin arasına daxil olur və bütün ömür boyu orada yaşayır və çevrilir həmin nahiyyə epitelinin yerli hüceyrələrindən birinə. Məsələ buradadır ki, bu hüceyrələr, T-limfositlər, gamma, delta, deməli, zənciri olan, subfayət zənciri olan T-limfositlərin mühüm xarakter xüsusiyyəti odur ki, bu patogenlərlə birinci rastlaşan immun kompetent hüceyrədir. Əgər patogenin rastlaşan bu hüceyrələrin ifraz etdiyi interleukin həmin nahiyyədə neytrofillərin toplantısına gətirib çıxarır ki, xematoksis nəticəsində neytrofillər də o patogen agenti kənarlaşdıraraq iltihabın inkişaf etmədən anadan gəlmə immunitetin fəaliyyəti nəticəsində orqanın, üzvün deməli, tamlığı bərpa olunur, yəni orada digər o proseslər şəfir. Yəni, funksional dərəcə çox büyük əhəmiyyətə malik olan yerli limfositlər hansı ki hazır vəziyyətdə bir də təkrarlam qırmızı sümüyliyindən gəlir. Və indi bu 5000 dəfə böyülməsinə baxmayaraq, əgər mən yenə də bunu böyüdüb maştabını artırsam da, bu hüceyrələrin arasında hansı əlaqə formaları formalaşır, onu görmək mümkün deyil. Çünki orada olan əmələn törələr struktur ölçü cəhətçi çox kiçik elementler olduğuna görə onu deməli biz elektron mikroskopin kiçik ölçüsündə də görə bilmirik. Elektron mikroskopin təsəvvür edin ki 150 min
150-200 bin arasında bölgesinde artık bu iki komşu epitel hücreleri arasında olan elagelerin topografik vaziyeti, orada olan strukturların karşı vaziyetini artık biz görebiliriz. Birinci esas ne istedim, ne zerdik, bu epitel örtüğünün, yani epitel hücrelerin apikal setinde, burada bağırsağın menfezidir. Apikal setinde sıx elagelər yerleşir. Sıx zülalların iştirakına formalaşır. Esasında Claudin akridin zülalları. İndi bu zülallarla formalaşan sıx elagə burada biyoloji sədd yaradır ki, bu biyoloji səddən sonra deyəcəyi su molekulundan kiçik iyonlardan başqa-başqa işini keçebilir. Yani bu bağırsağın menfezinde olan toksiki təsirə malik olan her hansı bir ya parçalanma nəticəsində gələn məhsullar əgər bu epitel səthini keçməlidirsə, bu artıq məcburen keçməlidir hüceyrənin içərisində. Yani paraselülar hüceyrə ətrafı yol artıq bağlı olur. Bunun altında kadherin zülalının iştirakı ilə bir de aktinlə əlaqə zülalların formalaşması nəticəsində yapışma hansı ki atezi və əlaqə formalaşır. O bu ikinci atezi və əlaqədir. Üçüncüsü desmosomlar da hansı ki klasik mexaniki əlaqə formalarıdır. Her bir desmosomun qonşu hüceyrələr tərəfində, sitoplazmanın tərəfində desmosomal səhifələri var. Burada desmetilen kolin adlanan kalsiyaslı zülallar yerleşir demeli, hücre arası sahaya daxil olur, onların kalıpları aydın görünür. Ancak ne fikir verin, bundan aşağıda ise bu hücrelerin arası sahada demir örtümen eşini görür. Elek gelir, yine de desmosoma onu aşağı demeli, burada moleküler elek artık ultrastruktur seviyede görünür. Mesela buradadır ki, bu desmosomal sayfelerin yerleştiği yerde bu hücre zarları o kadar birbirine möhkem birleşir ki, her hansı bir mexaniki təsir neticesinde, mesela zar yukarı taraftan sınır, gelir desmosoma çatanda o nahiyede demeli zar öz tamlığını saxlayır, gedib aşağıda yeniden sınır. Yani bu nahiyede zarlı bu zarları birbirinden ayırmak gayri. Ona göre de klasik mexaniki əlaqə forması söhbəti yok ki desmosomlar. Desmosomların diğer karakter xüsusiyyatından ibarətdir ki, onun ara filamentlər, tona filamentlərlə birləşərək sitoskeletlər arasında moleküler əlaqə yaradır ki, bu da hüceyrənin müəyyən bir vəziyyətdə saxlanması üçün çox mühüm əhəmiyyətə malik olan faktorlardan biridir. Yəni, əgər hüceyrə müəyyən bir yerdə öz normal vəziyyətini saxlamaq qabiliyyəti yoxdursa, hüceyrənin hər hansı bir funksiyanı yerinə yetirməsi də mümkün deyil. Yəni, burada bu əlaqələrin hədsiz dərəcədə həm əlaqələrin özlərinin, həm də onların sitoskelet elementlərindən qarşılıq əlaqələrin böyük rolu var. Sıx əlaqə hansı ki dedik, deməli apikal səthinə yerləşir. Orada Claudin akridin zülallarının hüceyrə arası sahədə olan ilgəkləri var. Bu ilgəklərin biri çıxıqda, o birisi deməli çökük. Çıxıqla çöküyün bir-birinə birləşdiyi yerində bitişmə nöqtələri var. Bu bitişmə nöqtəsindən nəyinsə keçməsi, bir sudan bayaq dediyim kimi bir də şey, iyonlardan başqa keçməsi mümkün deyil. Ona görə də bu biyoloji sədr rolunu oynayır. Özə klasik olaraq nazik bağırsaqlarda bu bilavəsitə epitel hüceyrələrin apikal səthində yerləşir. Atezi vərəqələr hansı ki dedik, kadherin zülalı, kalsiyaslı zülallar olub. Bir də ki, aktinliklərin iştirakı ilə formalaşan zülallarla birləşib bu hüceyrələri bir-birinə yapışdırır. Eyni zamanda da hüceyrənin sitoskeleti arasında moleküler əlaqənin yaranmasında da bunun bir rolu var. Bu isə desmosomlar da hansı ki, bayaq da dediğim tonofilamentlər vasitəsilə deməli, hüceyrənin digər desmosomların, yarım desmosomlarla olan əlaqə yaratmaq imkanına bütün bu deyilən, yani sədr rolunu oynayan sıx əlaqələrdir, atezi bir de ki, desmosom hansı ki bunlar mexaniki hüceyrələrin bir yerde saxlanmasında iştirak edir. Epitel hüceyrələr arasında kommunikasyon əlaqələri var. Buna bəzən nexus da deyirlər. Konneksin zülalının iştirakı ilə formalaşan bu əlaqələrin xarakter xüsusiyyəti ondan ibarətdir ki, konneksin zülalının 6 subaid olur, 6 subaidin arasında isə 4 nanometr qalınlığında deməli, kanal kalır. Yani komşu hücrelerin sitoplazmaları birbirinden 4 nanometre enliğinde kanalla birleşirler. Özde bu kanalların ölçüsü elədir ki oradan iyonların keçməsinə heç bir problem yoktur. Küçük ölçüye malik olan biyoloji aktiv maddeler de keçə bilər. Yani bu epitel qatının birleşerek bir dənə
qat plus əmələ gətirilməsində və onların xarici mühitə qarşı olan cavab reaksiyalarının həyata keçirilməsində hüceyrələrin bir-birindən qarşılıqlı əlaqəsinin təmin olunmasında söhbəti yoxdur ki, konneksiyon əlaqələrinin hədsiz dərəcədə böyük rolu var. İndi bu əlaqələrin bir qədər inkişaf elətdirərək yenə də nəyi sizin nəzərdə çatdırmaq istəyirəm. Bu gördüyünüz burada olan sıx əlaqə yerləşir. Sıx əlaqə bu səthdə yerləşmir. Bütövlükdə bu hüceyrəni hər tərəfdən əhatə edir. Görürsə, o sıx əlaqəni əmələ gətirən liflərin şəkilləri çəkilir. Yəni, şəkil bunun bayrında da var, içərisində də var, sağında da, sonunda da. Ona görə də bu sıx əlaqələrdir. Sonra, deməli, atezi vərəqələrdir. Bunlar artıq kəmər şəkilli, deməli, zolaqlar əmələ gətirirlər və yaxud da kəmər deyirlər, zolaq deyirlər. Və buna, məsələn, qapanma zonalı deyirlər, hansı ki, sıx əlaqələrdən əmələ gəlir. Bioloji sədr olmalıdır, zolağı və yaxud da ki, bayaq dedim, kəmər də deyirlər. Bir də ki, atezi və ləqələr hansı ki, bunların sitesiklet elementlərini bir-birinə birləşdirir. Bu aşağıda isə çox belə sixematik olaraq ancaq çox ağırlı çəkilmiş desmason və yarım desmasonların tonal filamentləri arasında olan qarşıq ləqələr göstərir. Və təsəvvür edin ki, hüceyrələri bir-birinə birləşdirən bu desmasonun, deməli, tonal filamentləri digər desmosomlarla bərabər eyni zamanda bazal səhifə ilə birləşən yarım desmosomlarla da birləşir. Və beləliklə də bütün bu epitelin bütün gedişi boyunda bütün bu hüceyrənin plastının, bu hüceyrə qatının elementləri arasında moleküllər əlaqə yaranır. Təsəvvür edin ki, hər hansı bir hüceyrənin müəyyən bir səthinə düşən hər hansı bir təzyiq milyonlarla istiqamətə parçalandığına görə bunların hüceyrələrin tamlığını pozmurlar beləliklə hüceyrə öz tamlığını saxlayır. Yəni, hədsiz dərəcədə və özdə siz mütləq bilməlisiniz ki, əgər bu, deməli, epiteldirsə, onun ara filamenti keratindən əmələ gəlir. Yəni, keratin onun əsas markeridir, onu mütləq bilməlisiniz. Deməli, epiteldirsə keratindir, deməli, əzələ hüceyrəsidirsə desmindir, hər halda yadızdadır bu. Sonra birləşdirici toplumatısı bir mentin, bir də neurofibrillər zülallar var hansı ki, sinir elementlərindədir. Beləliklə, artıq sizinlə biz bilirik ki, bağırsağın səthində mikrofoblar var, o mikrofoblar səthində bağırsağın epitelin, daha doğrusu, sorulma səthini artırır. İkinci sıx əlaqələri var hansı ki, bu bioloji sədr olunu oynuyor. İkinci atezi və desmason, ikinci də ki, dedik bunların vasitəsilə hüceyrələr öz vəziyyətini sabit saxlayıb, bir də onlar arasında qarşılıqlı əlaqənin yaranmasına da yaranmasında da əsas iştirak edən kommunikasiya əlaqələridir. İndi təxminən 20 il bundan qabaq, 20-17 il bundan qabaq ümumiyyətlə qəbul olunmuşdur ki, bu sıx əlaqə olan yerdən demək olar ki, heç nə keçmir. Özü əgər o sıx əlaqələrdə bu əmələ gətirdiyi hündürlüklər daraqlar deyildir. O daraqlar çarpazlaşıb bir neçə qat əmələ gətirirsə, məsələn 45-ə qədər mən onu özüm saymışam elektron mikroskopunda. Təsəvvür edin ki, burdan artıq nəyinsə keçməsi mümkün deyil, eyni zamanda deyirlər suda keçir. Ancaq Yapon alimlərinin apardığı təhqiqatlar göstərdi ki, sıx əlaqədən orqanizmin 80%-ini, 80-85%-ini təşkil edən su molekulları oradan da keçir. Özə keçməsinin çox maraqlı, hansı ki, təkrar olunmaz mexanizm var. Və bu sıx əlaqələrin əmələ gəlməsində iştirak edən, hansı ki, bu qırmızı rəngdə çəkilən akulidin zülallarıdır. Bu isə klaudin zülallarıdır, göy rəngdə çəkilib. İndi bu klaudin zülallarının yerləşdiyi boyunca, hansı ki, bu nöqtələrdə birləşiblər, bu nahiyyədə klaudin zülallarının tərkibində sudan qorxmayan, amin turşuları dairəvi istiqamətdə yerləşərək su molekulunun ölçüsünə uyğun dəliyə əmələ gətirir. Ona görə o dəlikdən buradan keçir bura, bu birisinə, o birisinə. Beləliklə də artıq bu hüceyrə arası sahədən harada ki, sıx əlaqə var, oradan keçə bilir, nahiyyə ki, oradan da sərbəst hava istəyir, yayıla biləcək. Yəni, sıx əlaqələr baxmayaraq ki, digər törəmələri bıraxmır, ancaq su ilə İonların buraxmasında iştirak edir də bunun da həssiz çox böyük funksional əhəmiyyəti var. Yəni, indi onun
gelecekte fizyolojide size herhalde etraflı mevlumat verirler. Şimdi bu dediklerimizden imumən ne netice çıxarırıq? Burada görürsünüz ki, mənim sırf ərəqəm yerleşir, hansı ki bioloji sərəd rolunu oynayır. İndi bu bioloji sərəd rolunu oynayan törmədən ancaq geçə bilir su. İndi sudan başqa bizim qidalı maddələr var, onlar parçalanır. Parçalanması nəticəsində əmələ gəlir monosaxaridlər, əmələ gəlir yağ turşuları, gliserin, əmələ gəlir ayrı-ayrı amin turşuları. Onlar mütləq keçməlidir. Yəni onlar keçməsə deməli orqanizmin qidalanma qabiliyyətini itirir. Məsələ burdadır ki, bunlar hüceyrənin arasından keçə bilmir. Paraselüllər yol bağlıdır. Deməli bunların yeganə yoludur ki, bu apikal səhhətdə olan su daşıyıcıların, su zülalların özə aktiv bəzən pasiv nəqliyyat nəticəsində onlar hüceyrənin səhhətini keçib qan damarı və yaxud da limfa damarlarına daxil ola bilirlər ki, bu da çox mühüm şərtlərdən biridir. İndi burada çox qısa olaraq, yəni bunun ətraflı, onu fizyoloji işləncək, qısa olaraq bəzi şeyləri qeyd edəyək. Təsəvvür edin ki, bu laktozadır, glikogendir, polisaxaridlərdir və yaxud disaxaridlər xüsusi fermentlərin təsirinin nəticəsində bu fikir verin, hamısı bu epitelin glikokalik sınayəsində, eyni zamanda epitelin səhətində yerləşirlər. Bunların təsirindən ən axırda əmələ gəlir 3 monosaxarid. Yəni biri qalaktozadır, glikozadır və fruktozadır. Deməyən olunub ki, bu gördüyünüz qalaktozadır, glikozadır. Bunlar hamısı natri ionlarının iştirakı ilə aktiv nəqliyyat vasitəsilə keçirilir. Birinci semestrdə biz sizə demişdik ki, nasoslar bu bilavəsdə enerji istifadəsinin nəticəsində hər hansı bir molekulanı az olduğu yerdən çox olduğu yerə dəyişir. Buna deyirdik birinci aktiv nəqliyyat. İkincisi də bu nasosun işləməsi nəticəsində natriyonlarının miqdarının artımı bir layihədə hər hansı bir törəməni konsentrasiyanın əksinə, başqa bir törəməni, məsələn, namin turşusunu, glikozanı onun əksinə keçirmək qabiliyyətinə malik. Buna deyirdik ikinci aktiv nəqliyyat. Burada müəyyən olunub ki, glikozadır, qalaktozadır. Bunların hər ikisi aktiv nəqliyyat vasitəsilə keçirilir. Ancaq burada deməli fruktoza iki zülal qlutla qlut 2 bir də qlut 5 zülalları hansı ki bu zülallar o daşıyıcı zülallardır. Burada deməli natri asılı olmayan şəkildə onları keçirirlər hüceyrənin deməli sitoplazması. Bir də təkrar edirəm. İstəyir qalaktoz olsun, istəyir glukoz olsun. Bunlar aktiv şəkildə bağırsağın epitelin mənfəzinə salınır. Bu birlər isə daşıyıcı zülallar vasitəsilə. İndi onu göstərəcəm daşıyıcı zülalların funksiyaları. Bu indi girdi epitelin mərkəzinə. Daha doğrusu üzr istəyirəm epitelin sitoplazmasını. İndi buradan çıxmalıdır. Bu çıxmasında da əsas istifadə edilən qlut 2 molekulası hansı ki o da pasiv sürətdə keçirir və buradan keçəndən sonra ətrafda olan qan damarlarına daxil olur, monosaxarid edilir. İndi bu monosaxaridlərin bu prosesin başa düşülməsi üçün nəyi bu şəkildə göstərmək istəyirəm? Sizə bax fikir verin, burada əvvəl nasos işləyib, nasos deyil, bu daşıyıcı zülal. Nasosun işləməsi nəticəsində görürsünüz, bu hissədə natriyonların miqdarı çoxdur. Burada isə natriyonların miqdarı azdır. İndi bu tarazlıq bərpa olunmalıdır. Bərpa olunmasa hüceyrədə bu müxtəlif patoloji proseslər dəyişir ola bilər. İndi bunun üçün bu iki dənə yeri var dairəvi şəkildə. Bura natriyonları birləşir. Burada isə bu amin turşusudur. İndi amin turşusunun da özü burada sayı 2-dir, burada isə çox. Bu amin turşusu da bura birləşən kimi bu ikisini qapanıb buraxır içəri. Yəni, burada aktiv-ATF parçalanmır. ATF-in işləməsi nəticəsində bu natriyonların konsentrasiyasının yaratdığı enerji hesabına bu görəmənin, yəni bu daşıyıcı zülalın konformasiyası dəyişir, özdə amin turşusunu 2-dən 6-ya aparır, yəni aktiv sürətdir.
İkinci çok mühim cihet, neye mütləq fikir vermək lazımdır? Məsələn, qlut 2 dedik ki, qlut 5 dedik, məsələn, fruktozanı apikal səhətindən, yerdə qalan hamısını isə bazal səhətdən xüsusi daşıyıcılarla özə bu pasiv nəqliyyatdır. Və fikir verin, həmin zülalların işləmə mexanizmi nədir? Burada görürsünüz ki, 3 dənədir bu, tutalım, glikoza. Glikoza gəlib bura özünə uyğun konformasiya düşən kimi bu formasını dəyişib glikozanı salır hüceyrənin içərisinə və yaxud da çıxarır hüceyrədən. Elə ki, hüceyrədən çıxartırsa konsentrasiya fərqindən, harada çoxdur, oradan aza doğru gedəcək. Yəni bu aktiv nəqliyyat deyil, pasiv nəqliyyat. Bir də təkrar edəm, bu təkrar olunacaq. Tək tutalım amin turşuları yox, özür istəyirəm, şəkərləri yox. Eyni zamanda amin turşularının özə söhbət burada nədən gedir? Niyə bunların üçün daşıyıcılar var? Çünki istər amin turşuları, istərsə də ki, glikoza fosfolipiddə həll olmur. Ondan sərbəst sürətdə keçmə qabiliyyəti yox. Mütləq onu keçirmək üçün ya nasos olmalıdır, ya daşıyıcı zülal olmalıdır. Yəni bunun köməkçi elementlər olmalıdır ki, hansı ki, bunu indi ətraflı sizinlə danışdım. Zülallar. Zülallar amin turşusuna qədər parçalanmalıdır. Məsələ də buradadır ki, amin turşusunun əsas parçalanma söhbəti yoxdur ki, birinci mədədə gedir. Pepsinin təsirindən deməli, orada peptidlər əmələ gəlir. Bir neçə 20-30 amin turşularının qalıqlarıdır. O hissəyə qədər parçalana bilir. Ancaq amin turşularına qədər parçalanma hamısı mədəaltı vəzində ifraz olunan fermentlərin təsiri nəticəsində gedir. Mütləq bilmək lazımdır ki, istər bu mədədə, istərsə də mədəaltı vəzində əmələ gələn bu zülalları parçalayan fermentlər qeyri-aktiv şəkildə ifraz olunur. Yəni, tripsin, tripsinogen şəkildə, pepsin, pepsinogen şəkildə. İndi pepsinogen mədədə, mədə şirəsinin tripsin isə enterokinazı var, burada göstərilir. Deməli, enteron və yaxud da deyirlər ona. Enteronun təsirindən aktivləşir. İndi aktivləşmiş bu tripsin, tripsinogen hansı ki əmələ gəlir tripsin. Tripsin gəlir bu pankreasın vəzindən ifraz olunan müxtəlif qrup proteazalar aktivləşdirir. Bunlar bir nə deyilər xemotrepsindir, elastazalardır, karbopeptidaz, alfa, betadır, sonra fosfolipazalardır. Bunlar aktivləşir, ancaq bir də təkrarlan tripsinin təsirində. Aktivləşəndən sonra artıq amin turşularını, müxtəlif qrup amin turşularını bu zülalların tərkibinə aralayır, yəni parçalayır. Burada yenə sxem göstərilibdir, bu hissədə fikir verin. Zülaldır, zülal pepsinin təsirinə kiçik mədədə, kiçik peptidlərə qədər parçalanır. Sonra isə tripsinin təsirindən artıq əmələ gəlir bu. Tripsinin görürsünüz, özünü yazmıyorlar, yazıb pankreatik proteazalar, hansı ki adlarını çəkdimsə. Onların təsirindən nələr əmələ gəlir? Sərbəst amin turşuları, hansı ki bunlar deməli, reaksiyasına görə neytraldır, əsasdır, turşu ola bilər. Sonra bir də burada immuno, deməli, imayna bu, bəzən bu immuno, Rusçada immuno yazırlar zülalları, bir də glisin. Bu amin turşuları, üzr istəyirəm, amin turşuları fərqli mexanizmlə keçirlər. Yəni, bunların yenə də ümumi prinsiplə burada gözlənilir, ancaq əsas burada nədir? Niyə bunu ayırıblar bu, nə glisinlə bunun? Glisinlə bunun ayrılmasının, bu immunoların əsas xarakteri xüsusiyyət ondan ibarətdir ki, indi onu mən sizə göstərim, burada söhbət nədən gedir? Bu imayn qrupu hansı ki deyirlər, demək karbon birləşir, iki qatı rabitə əmələ gətirir amin qrupu ilə. Ancaq karbotil qrupunda iki qatı rabitə əmələ gətirir hidrogen. Ona görə də bunlar siklik quruluşa malik olur. Ən də klasik nümunəsi, məsələn, prolin, hansı ki kollagen lifinin tərkibində olan ən çox yayılmış zülal. Bu tək-tək amin turşularından indiyənə qədər söhbət gedir. Bir də mütləq bilməlisiniz ki, buradan 2-3 amin turşusundan təşkil olunmuş oligopeptidlər də keçə bilir. Ancaq bu oligopeptidlərin keçməsində, indi məsələ burada
əsas nəyə fikir vermək lazımdır? Fikir verin, bax, burada hidrogeni çəkirlər, protonu deyirlər. Burada isə natri çəkir. Məsələn, natrinin iştirakı ilə burada artıq əgər glikozada bayağı deyirdik ki, bu yaranan konsentrasiya fərqinin hesabına gedir. Burada daşıyıcı zülaldır. Daşıyıcı zülal ya simport və ya da antiport üsulu ilə amin türçüləri bir də ki, bu natriyonu birləşəndə onu salır konformasiyasını dəyişir, bayaq göstərdim. Salır yerin içərisində heç bir enerjisi olmadı. Bax, burada məsələn, olqa peptidlərin protein T daşıyıcısı var. Bax, bu daşıyıcısı yenə hidrogen iyonların, protonun iştirakı ilə kişilər sitoplazmanın daxilində. Bax, burada gördüyünüz hər bir ayrı-ayrılıq damin türçüsü, ancaq bu gördüyünüz olqa peptidlər sitoplazmada olan peptidazalar vasitəsilə yenə də parçalana bilir damin türçülər. Və əmələ gəlmiş bu amin türçülərin hamısı, istərsə disaxaridlər, yenə də bazal səhətdə olan özdə artıq natriyonların iştirakı olmadan daşıyıcı zülallar vasitəsilə hüceyrədən, sitoplazmadan kənarlaşdırır ki, onlar da yenə ətrafda yerləşən deməli qan damarlarına daxil ola bilirlər, çünki ölçüləri kiçik. İndi bax, bu dediklərimizin tam əksinə yağların, lipidlərin deməli mübadiləsi tam fərqlidir. Fərqliyi əsas kötüyü nədir burada? Nəyi mütləq əvvəlcədən bilmək lazımdır? Deməli, lipaza fermentinin təsiri nəticəsində parçalanan yağlardan əmələ gələn gliserindir, monogliseridlərdir, sonra yeməli yağ turşularıdır. Bunlar sərbəst sürətdə fosfolipid qatından keçə bilirlər. Yəni, yağda pidə həll ola bilirlər. Onun üçün də daha burada nə daşıyıcı lazımdır, nə nasos. Bunlar sərbəst sürətdə keçə bilirlər. Ancaq da bir keçə bilməsi üçün çox mühüm bir şərt lazımdır. O mühüm şərt ondan ibarətdir ki, lipidlər damla şəklində böyük ölçülərdə olurlar, maya olan mühitdə. Bir-birindən birləşirlər, hansı ki, orada hər hansı bir fermentin, lipazanın hər hansı bir molekulara təsiri demək olar ki, mümkün deyil. Bu, o vaxt, deməli, müəyyən bir səhvə şəklinə, immunsiya şəklinə düşür. O vaxt ki, orada öd turşuları, qaraciyərdə istehsal olunan öd turşuları. Yəni, öd turşularının təsiri olmadan lipidlərin son məhsullara qədər parçalanması mümkün deyil. Ona görə, əgər öd yollarında daş varsa, şiş varsa, 12 barmaq varsa, daxil olmursa, deyir, xəstə gəlir, deyir ki, ağrı var burada, nə isə bu şikayətlər var. Həkim mütləq sual verməlidir ki, nəcisin rəngi nədir? Əgər rəsin rəngi alıntı belə pili ona, pili və lipidli nəcis deyirlər. Varsa bu onu göstərir ki, hər hansı bir səbəbdənsə öd nazik parçalığa düşmür. Ancaq o səbəbi artıq tapılmaq üçün sual burada meydana çıxır. Sözdə çox vacib eləmək, hansı ki, vacib eləməkdir ki, mütləq onu həkimin nəzərindən qaçmamalıdır. İndi bu gördüyüz gliserindir, deməli, yağ turşularıdır, monogliseridlərdir. Hüceyrəyə daxil olandan sonra sərbəst sürətdə, deməli, hamar endoplazmatik şəbəkədə təzdən yenidən sintez olunurlar. Trigliserid şəklində. Bax, burada göstərilir. İndi bu trigliseridlərin hüceyrədən çıxması sərbəst şəkildə mümkün deyil. Mümkün olmadan önce bunlar təzdən, bunlar birləşib əmələ gətirir. Deməli, gliserin elə ki əmələ gəldikdən sonra bunlar yönəldilir qolcu aparatına. Qolcu aparatında bunlar ətrafına zarla nəhət olunur, yəni hüceyrə zarı ilə bu sekretor qolcu əmələ gəlir daha doğrusu. Hansı ki, buna bu lipoprotein örtüyü ilə örtülmüş trigliseridlərə buna deyirlər xilomikronlar. Bu xilomikronlar gəlir hüceyrənin bahar səhətində ekzistoz yolu ilə daxil olur hüceyrələr sahəyə. Oradan isə bu bazal səhifənin də keçəndən sonra artıq qan damarlarına gilə bilmir. Bunların ölçüsü böyükdür. Orada epitel hüceyrələr arasında elə qədər çox sıx olur. Bunlar keçir, deməli, limfa damarlarının, hansı ki, epitelin periferi hissələrində transendotelial kanallar var. Bir də epitel endotel hüceyrələr arasında
sahelerde kalır. Hansı ki o sahelerden dahil olup buradan limfa damarlarına, limfa damarlarından sonra yine de kan dövranına dahil olacak. Yani bunları demekte esas məqsədim ondan. Neden ibaret? Esas kötük nedir? Her hansı bir törəmə, fosfolipiddə hansı ki hüceyrə zarının çox hissəsini təşkil edir. Törəmə keçə bilirsə, da orada daşıyıcı, nasos heç nə lazım deyil. Ancaq keçmirsə mütləq ya nasos ya daşıyıcı olmalı. Bu əsas şərtdir. İkinci də ki, bu sıx əlaqədən dedik ki, bir sudan bir də ki, kısa yonlardan başqa heç nə keçmir. Və burada yenə də bu lipidlərin lipaza fermentinin təsiri nəticəsində epitelin, burada fikir verin, daxil olur, təzən sintez olunur, resintezi gedir, onu biraz çox göstərmirlər. Ancaq əsas burada çox yaxşı qolcu aparatını çəkiblər, burada o qablanır müəyyən bir trigliserid şəklində, sonra egzostozla çıxıb, sonra daxil olur limfa damarlarına, hansı ki burada göstərilib. Yəni, limfa damarlarına girmək imkanı ancaq mümkündür.